Aprelin 3-ü gecə saat 22 radələrində Şirvan şəhəri Əsadov küçəsində Galaxy şirkətinin rəhbəri olan Türkiyə vətəndaşı 1959-cu il təvəllüdlü Sədrəddin Akkurt Rızaoğlu idarə etdiyi Tayatollan Cruiser markalı 90 UJ 559 dövlət nömrə nişanlı avtomobili idarə edərkən quldur basqına məruz qalıb. Bu zaman ona hücum edən şəxslər avtomobili qaçırıblar. Bir müddət sonra avtomobil Şirvan şəhərinin Hacı Qəhrəmanlı qəsəbəsində yolun kənarında qəzaya uğramış vəziyyətdə tapılıb. Avtomobildə olan 54 min manat pul da yox. Akkurt ağır vəziyyətdə Şirvan xəstəxanasına yerləşdirilib. Travmatologiya şöbəsinə kəllə beyin travması diaqnozu ilə yerləşdirilən iş adamının başına çox sayıda tikişlər qoyulub. Şirvan polis şöbəsinin əməkdaşları tərəfindən cinayəti törədənlərin tutulması istiqamətində aparılan əməliyyat axtarış tədbirləri nəticəsində iş adamına hücum edən şəxslərin Şirvan şəhər sakinləri 1983-cü il təvəllüdlü Mirzəyev Ayət Əhmədov oğlu və əvvəllər məhkum olunmuş 1988-ci il təvəllüdlü Əhmədov Natiq Elman oğlu olduğu məlum olub. Adı çəkilən şəxslər polis tərəfindən şübhəli şəxs qismində saxlanılıb. Onlar barəsində 8 aprel tarixində Şirvan şəhər məhkəməsi tərəfindən 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Natiq Əhmədov və Ayət Mirzəyev törədikləri cinayəti qabaqcadan planlaşdırıblar. Belə ki, Ayət idarə etdiyi VAZ-21099 markalı avtomobillə Əsədov küçəsinə gəlmiş, rolları bölüşdürərək Natiq velosipedi avtomobilin baqaj yerindən götürərək orada Sələrdin Akkurtun gəlişini gözləmişdi. Ayət isə iş adamının avtomobilin arxasınca idarə etdiyi avtomobillə düşərək izləmiş və onun gəlişi barədə məlumatı Natiqə bildirmişdir. Natiq isə velosipedlə iş adamının avtomobilin qarşısında yıxılmasını səhnələşdirir və bu zaman maşından düşərək ona kömək etmək istəyən Akkurtu arxadan Ayət təkərəçə ilə vurub yıxır. Daha sonra onlar avtomobildə olan 54 min manatı götürərək aradan çıxırlar. Faktla bağlı Şirvan polis şöbəsində cinayət işi açılıb, araşdırma aparılır. Cabir Məmmədov, Səs TV, Şirvan.